Herkese salamlar. Bugünkü videomuzda dəri buynuzu adlanan xəstəlik haqqında olacaq. Bu tərz videoların davamı üçün videonu bəyənməyi unutmayın. Liza adlı 43 yaşlı qadın tibb dünyasını şoka salıb. 5 ildir nişanlı olan qadının başının arxa tərəfində buynuza bənzər şiş əmələ gəlib. O, bir il ərzində sözü gedən şişi gizlətməyə çalışsa da, ağrı verdiyi üçün həkimə müraciət edib. Liza yaranan problemlə bağlı bunları deyib. Hər gün böyüyürdü, ağrı verirdi, buynuza bənzəyirdi, xüsusən də gərgədən buynuzu kimi sər idi. İnsanlar görməsin deyə saçımın altında gizlədirdim, özümü yaxşı hiss etmirdim. Həkim müayinəsi nəticəsində sözü gedən şişin dəri buynuzu olduğu bilinib və əməliyyata ehtiyac qalmadan Liza buynuzdan canını qurtara bilib.